Erməni bir ekspert Hasmik Babacanyan yenə də Paşinyana hədəf alıb danışır. Başnazirin hakimiyyətə sərxoş gəldiyini hətta iddia edir. Buna sübut kimi isə Ermənistanın başnaziri Nikol Paşinyanın son fotolarını göstərib. O fotolar ki, erməni segmentində də ikrah hissi doğurub. Onlar fotolara müxtəlif şərhlər yazıblar. Hasmik Babacanyan buna öz münasibətini belə bildirir. Ölkə başçısı olmaq adi şey deyil. Lider ətdən, qandan yaradılıb, emosional dünyası olan bir insandır. Həyəcanını və qorxusunu cilovlamağı bacarmalıdır. Təəssüflər olsun ki, Paşinyan təkcə özünün deyil, həyat yoldaşının, ailə üzvlərinin həyatını o qədər ictimailəşdirib ki, onlardan hansının baş nazir olduğunu bilmirsən. Paşinyan o qədər həyəcanlı, tələsik hakimiyyətə gəldi ki, sanki bir xəzinə tapmışdı. İlk gündən hakimiyyətdə sərxoş olub. Elə sərxoş olub ki, hakimiyyətin ayaq yolunu belə göstərir. O, söz verəndə də sərxoş adama bənzəyirdi və ertəsi gün nə dediyini xatırlamırdı. Onun duyğularını, qorxularını və bütün digər aşağı hisslərini cəmaat görür və bu pis deyil, amma dözülməzdir. Nikol qorxuları ilə özünü cəmiyyətdən təcrid edib və xəzinəni küçədə tapdığı üçün onu əzizləyə bilmir və çox tez israf edir. Bax belə, qeyd edeyim ki, Paşinyan və Anna Kupyan qışın son günlərini gümrüdə keçirirlər əziz tamaşaçılar və bütün bunların da Ermənistan cəmiyyətində ikrah hissi doğurduğu ilə bağlı bax, bu cür xəbərlər və bu cür şərhlər var əziz tamaşaçılar.